Bugün sizə ən maraqlı və ən qədim idman növlərindən biri sayılan taekwondo barədə danışacağam. Həm fiziki, həm ruhən hazırlıq tələb edən bu idman növü Koreyada yaranıb. Kimisə əzmək, daha güclü olmaq yox, təhlükəsiz yaşamaq bu idman növünün əsas prinsipidir. Taekwondonun yaranma tarixi 13 əsr əvvəlləri gedib çıxır. O vaxtlar Koreya yarımadasında yaşayan insanlar vəhşi heyvanlar və haydutlardan qorunmaq üçün tamamilə ayaq hərəkətlərindən ibarət bir sistem yaratmışdılar və buna Taekyon, yəni ayaq sistemi adını vermişdilər. Yarımadada müharibələrin başlanması insanların fiziki hazırlığa daha çox önəm verməyə sövq etdi. Döyüşçülər daha silahlı kifayətlənmirdi. Elə buna görə də təxminən eyni vaxtda Kushon Pop, yəni yumruq metodu adlanan başqa bir sistem də yaradılırdı. Koreya yarımadası 3 krallığa bölünmüşdü. Bu krallıqların ən kiçiyi olan Silla krallığının savaşçıları istifadə etdikləri çeşidli silahlarla yanaşı əl və ayaq texnikalarını təkmilləşdirir, düşmənlərə qarşı daha güclü duruma gəlmişdilər. Onlar əl və ayaqlı müdafiə metodunu zaman-zaman sistemləşdirərək adına Taekyon dedilər. Beləcə də Taekwondonun təməli qoyuldu. Sənət kimi deyərdim, o vaxtı yaranmışdı. Yəni məcburiyyət qarşısında bu belə bir idmanı, bu günlər idman deyir, yaranmışdı və sonradan getdikcə bu artıq sənətdən idmana çevrilməyə başladı və bildiyiniz kimi də 1973-cü ildə də artıq Dünya Taekwondo Federasiyası yarandı və bu federasiya yaranandan sonra bunu bir idman kimi də başladılar inkişaf etməyə. Və o vaxtdan da bu günə qədər ilk federasiyada deyərdim ki, 30-40 ölkə daxil idisə, bu günləri artıq 2012-ci ildə 200 ölkə bu federasiyanın üzvüdür. Və bildiyiniz kimi də şərq döyüş növləri sırasında da yeganə idman növüdür ki, bu olimpiya oyunlarına daxildir. 2000-ci ildə bu ilk dəfə rəsmi olimpiya oyunlarında Sidney'də oldu, ondan sonra Afinada, sonra Pekində və 2012-ci ildə də artıq London olimpiya oyunlarında da təmsil olunacaq, bu yarışlar keçiriləcək taekwondo üzrə. Hal-hazırda bütün dünyada 70 milyondan çox taekwondoçu var. Taekwondo idman növündən məşğul olanlar var. Elə bir misal çəksəydim ki, yaxın qonşumuz olan İranda 2 milyona yaxın taekwondoçu var. Məsələn, Koreyanın özündə elə 1.5 milyondan çox taekwondoçu var. Taekwondonun böyük fəlsəfəsi var. Bu fəlsəfənin əsasında insan həyat yoluna təkan vermək fikri durur. Fəlsəfəsi onun tək döyüşündə deyildi. Fəlsəfəsi bunun düzgün həyat tərzi yaşamaq. Bu da o bugünkü gündə də o lazımdır. İstər 13 əsr bundan öncə, istər indi insan həyatında yaşayanda həmişə düzgün mövqeyə tutmalıdır, düzgün yaşamalıdır. Fəlsəfə bundan ibarətdir. Düzgünlük də nədir? Yəni bunu xırdalasaq, biz hal-hazırda məsələn məşq proseslərimiz bizim nizam intizam olmalıdır. Nizam intizam olmayan yerdə nə məşqin gedə bilər, nə sənin tələbə müəllim arasında olan ünsiyyət ola bilməz. Burada mütləq böyük kiçik hörmət olmalıdır böyük kiçik arasında. Məsələn bizim məşqlərimiz başlayanda da biz mütləq bir-birimizin qarşısında məşqçi müəllimlər və tələbələrlə duranda məşqdən öncə baş əyilir, ondan sonra məşq prosesi başlar. Taekwondonu silah kimi qavramaq üçün 6 ay, fiziki görünüş üçün 2 il, incəsənət kimi isə bütün ömür lazımdır.
Bu idman növü Azərbaycanda da geniş yayılıb. Taekwondoçularımız bütün beynəlxalq yarışlarda iştirak edirlər. Azərbaycan! Azərbaycanda bu günləri 10 minə yaxın taekwondoçu var. Bu çox sevindirici haldır ki, Azərbaycanın bu günləri elə bir bölgəsi yoxdur ki, orada taekwondo idman növünlə məşğul olmasınlar. Ümumiyyətlə taekwondoda 8 çəki dərəcəsi olur. Yəni böyüklər arasında 8 çəki dərəcəsidir. Biz bütün bu yarışlara 8 çəki dərəcəsində qatılırıq və bu çəkilər 54 kiloqramdan başlayır. 54, 58, 63, 68, 74, 80, 87 və plus 87 kiloqramda idmançılarımız yarışlarda iştirak edirlər. Onu da deyərdim ki, bu Azərbaycan taekwondosunda yəni bizim gözəl nailiyyətlərimiz olub. Keçmiş SSR məkanında taekwondo üzrə dünya çempionu yeganə Azərbaycandandır. Azərbaycanlı idmançısı Niyaməddin Paşayev hələ bu günə kimi də hələ dünya çempionu olan yoxdur keçmiş SSR məkanından. Gənc idmançımız var, yəni Ramin Əzizov bu günləri Olimpiya oyunlarına lisensiya qazanıb və biz ondan artıq Olimpiyada medal gözləyirik. Ramin Əzizov 2011-ci ildə Koreyada keçirilən dünya çempionatında birinci mükafat əldə etmişdi və Azərbaycanda keçirilən dünya lisensiya turnirində də lisensiya əldə etmişdi və bu möhtəbər turnirdə, yəni burada bütün dünya iştirak edirdi. Burada Ramin Əzizov çempion olmuşdu Azərbaycanda və həm də lisensiya əldə etmişdi. Başladım taekwondo ilə məşğul olmağa Vüqar Sultanovun yanında. Hal-hazırda da mənim şəxsi müəllimim Vüqar Sultanovdur və 94-cü ildən mən başladım onun yanında məşq eləməyə. Düzdür, çox yaşım az idi, amma buna baxmayaraq həvəsim var idi, gedirdim və indiyənə kimi də, bu günə kimi də davam elətdirirəm. Və tək o Vüqar müəllimin yanında yox. Bakıda gəldim yığmanın üzvü olandan sonra, yəni respublika çempionu oldum. Ondan sonra gənclərdə Avropa çempionatına birinci mükafatçı oldum 2005-ci ildə. 2006-dan etibarən mən başladım böylərdə döyüşməyə. Müxtəlif turnirlərdə birinciliyim oldu, ikinciliyim oldu, üçüncülüyüm oldu. Və sonra dünya çempionatı, bildiyiniz kimi 2011-ci ildə dünya çempionatında mən birinci mükafatçı oldum. 2011-ci ildə dünya çempionatında birinci mükafatçı olduqdan sonra 2 aydan sonra artıq Bakıda dünya təsnifat turniri idi Olimpiyadaya görə. Həmin yarışda Allah'a şükür çempion oldum və Olimpiyadaya lisensiyanı təmin elədim. İnşallah Allahın köməyi ilə dünya təsnifat turnirində çempion olduğunuz kimi inşallah da ümid varam ki, orada da sözümüzü deyəcəyik, ən azından hansısa bir Olimpiya medalı ilə qayıdacaq. Digər idmançımız, qız idmançımız Fəridə Əzizova.
Fəridə Əzizova da gənclər arasında dünya çempionatının mükafatçısıdır, Avropa çempionatının mükafatçısı, Avropa çempionudur və gənc olduğuna baxmayaraq, yəni 16 yaşlıdır və dünya lisenziya turnirində, Bakıda keçirilən dünya lisenziya turnirində də Fəridə bütün rəqiblərinə qalib gəldi və yalnız finalda məğlub olaraq ikinci yerə çıxdı və lisenziya əldə etdi. Mən Əzizova Fəridə 1995-ci ildə iyunun 6-sı Qusar rayonunda anadan olmuşam. 2003-cü ildə idmanla məşğul olmağa başladım. 2007-ci ildə Bakı dəvət alandan sonra Avropa çempionatına hazırlaşırdı. Bu da Peş şəhərində keçiriləcəkdi. Avropa çempionatı, yeni yetmələr arası. Orada 3-cü yerə çıxdım. Ondan sonra turnirlər, sonra Gənclər arası Avropa üçüncülüyündə üçüncü oldum. 2009-cu ildə Yeniyetmələr arası Avropa çempionatında çempion oldum. Və həmin ildə də dünya çempionatı keçirilirdi Gənclər arası. O həmin dünya çempionatında da üçüncü yerə layiq görüldüm. Onuncu ildə təsnifat turnirində, olimpiada lisenziya xarakterli turnirdə 67 kiloda lisenziya götürdüm. İkinci yerə layiq görüldüm. Hal-hazırda da inşallah Olimpiya London yarışında iştirak edəcəm. Azərbaycan Taekwondo Federasiyasının yaranmasına baxmayaraq 20 il olduğundan Azərbaycan Taekwondo Federasiyası beynəlxalq arenada öz yerini tutubdur. Yeni demək istəyərdim ki, məsələn 200 ölkə arasında keçirilən dünya çempionatlarında keçirilən yarışlarda Azərbaycan həmişə medal qazanırdı və dünyada onluqdan aşağı hələ yenməyib komanda hesabında ölkə kimi həmişə onluqdan aşağı olmuyor. Növbəti bizim bir beynəlxalq arenadakı qələbəmizdən də deyərdim, bizim nüfuzumuzdan da deyərdim. Bu, bizim hörmətli Taekwondo Federasiyasının prezidenti Kəmaləddin Heydərov Dünya Taekwondo Federasiyasının vitse prezidentidir. Yəni, demək istəyərdim ki, 2005-ci ildə ilk dəfə Kəmaləddin müəllimi Madriddə seçdilər vitse prezident və 2009-cu ildə isə Kopenhagen'də yenə də seçkilərdə Kəmaləddin Heydərov çox səslən vitse prezident seçildi. Bu bizi çox sevindirir və bizim Azərbaycan Taekwondo Federasiyasının nüfuzundan danışır. Regionlarda mütləq var. Ona görə də bizim bu günləri regionlardan, rayonlardan çıxan idmançılarımız
artıq nəticə verir. Biz son Azərbaycan çempionatı keçirdik, məsələn, 500-də yaxın idmançı iştirak edirdi. O 500 idmançının arasında məni çox sevindirdi ki, rayonlardan gələn idmançılarımız medal sayında daha çox medallar rayonlara getdi. Çox sevindirir ki, artıq burada güclü rəqabəti var. Taekwondo ilə məşğul olduqda adamın həm bədən forması, həm xarakteri gözəlləşir. Sağlam bədəndə sağlam ruh yaranır. Çalışın, sağlam olun.